Dediyim kimi, verilişin əvvəlində də qeyd etdim, xüsusi olimpiya hərəkatı, xüsusi olimpiya komitəsinə əsr olunub, onların qarşıdakı yarışları hazırlığı ilə bağlı. Sizi düşündürə bilər ki, Rəşad müəllim, yəni Inter Peşəkar İdman Klubu ilə xüsusi olimpiya komitəsi arasında nə əlaqə, amma birbaşa əlaqəsi var. Məsələ, Rəşad İdman Klubunun zəhməti, əməyi böyükdür, elə baza, həmin o Interin bazasından çox istifadə olunur xüsusi olimpiya komitəsinin idmançıları, məhz həmin o bazada belə deyək, məhz günlaşırlar, oradan yararlanırlar. Bu barədə təbii ki, veriliş əsnasında Azərbaycan xüsusi olimpiya komitəsinin futbol koordinatoru, xoş gördük Kamran müəllim və həmin o komandanın, futbol komandasının bir nəğməli qonağımızda olacaq. Söhbət sevimli müğənnimiz Vüqar Muradovdan gedir. O da bir qədər sonra bizimlə belə deyək, artıq söhbətə də qoşulacaq. Onun da gözəl 18 illik həsrətə son qoyuldu nəhayət ki. Milli oyunlarla yenidən bərpa edildi bu oyunlar. Kifayət qədər maraqlı mübarizə şəraitində də keçdi. Şağan Olimpiya İdman kompleksində bir xeyli davam elədi. Təxminən bir aya qədər davam etdi həmin o turnir. İstərdim ki, əvvəlcə bu yarış haqqında fikirlərinizi öyrənək, daha sonra artıq... Bizi təbrik eləyərəm, xalqımızı təbrik eləyərəm. Və o ki, qaldı sizin verdiyiniz suala, doğrudan da 18 illik həsrətə son qoyulmuşdur. Birdən bu yana milli oyunlarımızı keçirmək arzusunda olmuşduq. Amma bunu praktik olaraq həyata keçirə bilməmişdik. Və nəhayət bu il 2016-cı ildə milli oyunları keçirtməyə nail olduq. Milli oyunlarımızın rəsmi açılış mərasimi Şahan Olimpiya kompleksində oldu. Aprel ayının 30-unda. Rəsmi bağlanış mərasimi isə may ayının 25-ində Inter arenasında, əsas arenada Şəfa stadionunda bəli, rəsmi bağlanış mərasimi oldu. Voleybolla başlayıb futbolla bitirmişdir. Bəli, rəsmi açılış mərasimindən sonra milli oyunlara... Bu da yeri gəlmişdən həmin o milli oyunlardan görüntülərdir. Bəli, tamamilə düzgün buyurur, yekun vuruldu və çox təntənəli surətdə biz o oyunlara, oyunların rəsmi bağlanış mərasimini keçirdik. Yeri gəlmişdən qeyd etmək istəyirəm ki, sual oluna bilər, bu 18 illik fasilə nə ilə bağlıdır? Və bildiyiniz kimi, Azərbaycan Xüsusi Olimpiya Komitəsi Respublikanın Əmək və Əhalinin Müslümov olmaqla hörmətli nazirimiz komitəyə olan çox böyük diqqət və qayğısından sonra biz o cürətə gəldik və bu il bu milli oyunların ərsəyə gəlməsinə nail ola bildik. Rəşad müəllim, yeni təyin olunmuşsunuz 2015-ci ilin dekabrın 22-sində. Yaxından iş birliyiniz var, əməkdaşlığınız var. İstərdim ki, buna fikrinizi bildirəsiniz. Bir qədər sonra daha digər... Qoş olaraq xalqımızı təbrik edirəm bu bayramdan. Bizim xüsusi olimpiya komitəsindən, ümumiyyətcə, Interin uzun zamandır bir əməkdaşlığı olub. Sadəcə bu, belə bir şərait üçün və belə bir təşkilat üçün olmamışdı. Amma biz artıq Şahin müəllimlə görüşəndə və belə bir təşkilat, belə bir Xüsusi Olimpiya Komitəsinə belə bir şərait yaradaq. Və təbii ki, biz bu işi davam edəcəyik. Bizim üçün doğrudan bir fəxirdir ki, biz bunu bu uşaqlar üçün eləyə bilirik və bacara bilirik. Artıq kifayət qədərdir ki, bir yerdə çalışırsınız, amma rəsmi olaraq ilin sonunda bir müqavilənin imzalanacağı gözlənilir. Təbii ki, ilin yekunu... Yəqin ki, bundan sonra da Interin və Xüsusi Olimpiya Komitəsindən belə sıx əməkdaşlıq davam edəcək və təbii ki, biz çalışacağıq ki, bunların Avropada, dünyada ümumiyyətcə belə bu uşaqları təmsil etmək üçün Inter öz əlindən gələnin hamısını edəcək. Ümumiyyətlə, Rəşad müəllim, hər dəfə elə futbol reportajlarında, verilişlərində də biz qeyd etmişik. Inter Azərbaycanın salib seçilən dünya futbolunda, Avropa praktikasında da mövcuddur. Xüsusi Olimpiya Komitəsi ilə futbol komandalarının əməkdaşlığı ilə yeri gəlmişkən, İngiltərəni xatırlaya bilərik. Tottenham komandasının, məsələn, İngiltərədə Xüsusi Olimpiya Komitəsi ilə işbirliyi, əməkdaşlığı var. Inter də bu baxımdan ölkəmizdə seçilir digər komandalardan və inanırıq ki, yaxın üçdəyik paytaxtımızda digər Avropa, dünya səviyyəli klubların da məhz ölkəmizə gəlmə müğənnimiz Vüqar Muradovdan gedir. Vüqar, hər vaxtın xeyir qədər. Sabahınız xeyir, salamlayıram. Mən də bütün Azərbaycanımızı salamlayıram. Bütün Azərbaycanımızın Qurtuluş günü münasibətilə təbrik eləyirəm. Ulu öndərimizin ruhu şad olsun, onun təməlin qoyduğu bu gündür və biz bunu bugün günü bayram olaraq qeyd edirik. Salamlayıram idmançılarımızı, başdan öz gözlərimlə görmüşəm. Salamlayıram gözəl müğənni xanımımızı. Biz də inanırıq ki, həm sizin, həm də Emilia xanımın ifasında elə maraqlı, rəngarəng bir verilişimiz olacaq. Mən də belə bayram düşünürəm. Bayram əhval-ruhiyyəli və elə bu gün üçün yazılmış bir mahnı var. Yerinə düşər. Doktor Vaqif musiqisi.
vətən, sən oldun bu xalqa ümid və güvən, sən oldun dar gündə köməyə gələn, ulu bir sərkərdə, ulu bir öndər, ucaqdı hər yerdə bayrağımızı, yazdı tarixlərə atsanımızı, tanıttı dünyaya varlığımızı, özündən sonra kabidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndə, para baxırsan sən işanələr, özündən sonra kabidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkanlara çevrildi, onun qüdrətini yer üzü bildi, Allah onu yurdumuza yetirdi, ulu bir yenilməyən ordunu, ödəyibdir min rəhbərin borçunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi vətən ucalsın, oğulları düşmənləri dağlasın, anaların gözün dağlasın, anaların gözün sevinc anlatsın, ulu bir sərkərdə, ulu bir öndər. Sansan işanələri, özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndə, bu idi məqsədi vətən ucalı. Sonra təbii ki, digər ifalar, digər mahnılar olacaq, həm sizin, həm də Emiliya xanımın ifasında. Hörmətli tamaşaçılar, bu yaxınlarda məhz xüsusi Olimpiya Komitəsinin, belə deyək, komandasının daha bir iştirakı oldu beynəlxalq aləmdə, beynəlxalq arenada. Söhbət iyunun 2-si 5-i aralığında məhz İspansa, Serbiya və təbii ki, Azərbaycan millisi də həmin o turnirdə iştirak etdi. Ümumilikdə 24 komanda və 300-ə qədər futbolçunun qatıldığı, iştirak etdiyi yarışda futbolçularımız uğurlu nəticə əldə etdilər. Əminliklə bunu deyə bilərik. İlkin oyunlardan sonra ikinci divizyonda, güclü ikinci divizyonda mübarizəni davam etdirdi və yalnız Levante'yə Azərbaycan Xüsusi Olimpiya Komitəsinin futbol koordinatoru Kamran Fətullayevlə söhbətimizi davam edək. Kamran bəy, mən də öz adımdan Azərbaycan xalqını təbrik edirəm bayram münasibəti ilə. Bizim siz qeyd etdiyinizə bağlı iyun ayının 2-sindən 5-inə kimi İspaniyanın Valensiya şəhərində futbol turniri təşkil olunmuşdur. Orada qeyd edirik Azərbaycan, Serbiya, İspaniya, Fransa ölkələr açılışdandır. İlkin oyunlarda biz 2 heçetsə 2 qələbə ilə divizyonlara sürüb edindi. Divizyonlarda də 2 qələbəmiz oldu. Son oyunda biz Levante ilə gərgin və ümumi mübarizə şəraitində keçən oyunda Levante'ya məğlub olduq və bizim komandamız məğlubiyyətə ikinci yeri tutdu sonra. Bəli, kapitan oldu. Yəni, ora dəstək verməyə gəlmişdi orada. Yəni, bu, görüntüləri bizim izləyiriz. Görüntülərdir, bu bir oyundandır görüntümüz bizim. Yarışın təşkilatçılığı, ümumiyyətlə, azarkeşliyi baxımından? Yarışın təşkilatçılığı çox yüksək səviyyədə idi. Azarkeşlər də kifayət qədər var idi. Bizi dəstəkləyən azarkeşlər yəqin ki, var idi. Demək olar ki, bizi dəstəkləyirdilər orada. Yəni, Rəşidin fikirləri bizə maraqlıdır, Rəşid Səfərov. İkinci yer pis nəticə deyil. Hər halda belə bir turnirdə. Təbrik edirik. İkinci yer İspaniya şəhərində, İspaniyanın, yəni orada ikinci yeri tutmaq məncə böyük bir uğurdur. Təbii. Mən buna görə çox sevinirəm ki, biz xaricdə ikinci yeri qazandıq. Düzdür, birinci yerdə ola bilərdik, amma indi nə niyə ki belə oldu da? Əlimizdən gələni elədik hər şey. İndi Levante, düzdür, Levante ilə çətin oyunumuz oldu, amma maraqlı oldu, çox, çox maraqlı oldu bizim üçün. İnşallah gələn dəfə səfərimiz başqa bir ölkədə olanda, inşallah birinci yerlə qayıdaq. İnşallah. Kamran müəllim, sizin ümumiyyətlə bu xarici təşkilatlarla, qurumlarla yəqin ki, işbirliyiniz davam edir əlaqələr. Ümumiyyətlə bu futbolçuların gedib əcnəbi belə deyək, karyera davam etdirmək imkanları var yoxsa yox? Yəni biz orada olanda Villarreal klubu təkliflər oldu. Bəli, Villarreal klubu məsəl üçün orada məşqləri oldu. Yəni ki, biz olan bazasındadır. Oyunlarımız oldu, orada təşkil olunmuşdu. Oradan bizə yəni ki
deyən oldu qıraqdan, təkliflər oldu. Yəni sadəcə olaraq buna biz fərqli şəhər mən indi o barədə sizə məlumat verər. Əsas məqsəd və vəzifələri əqli və fiziki imkanları məhdud olan uşaqların, insanların. Əvvəlki verilişlərimizdə də danışmışıq. Zehni qüsurlu. Zehni, əqli, bəli, imkanları məhdud. Amma eyni zamanda kütləvilik əldə etdikdən sonra onların içindən nəticə göstərən idmançılar da seçilib çıxanlar var. O cümlədən futbol üzrə. Yəni, başlıca məqsədi yerinə yetirəndən sonra, əlbəttə ki, Olimpiya Komitəsinin futbol komandasının üzvlərindən elə bir səviyyə çatan oyunçu oldu ki, Interin ikinci idman növlərinə baxanda da biz görürük ki, 11 idman hazırda sizdə inkişaf etməkdədir və bununla da biz əminliklə deyə bilərik ki, Olimpiya ideallarını məhz inkişaf elətdirirsiniz, özünüzdə əks etdirirsiniz. Ümumiyyətlə, LAB əvvəlindən Olimpiya oyunlarının devizi budur ki, sülhə xidmət edən bir hərəkatdır. Yəni, əsas qələbə çox siyasətə, biznesə yaxınlaşan bir hərəkətə çevrilib. Bu da təbii haldır. Xüsusi Olimpiya hərəkatı isə ümumiyyətlə Olimpiya hərəkatının, bilməsəm də, hər yarışdan yarışa iştirak edin və daha da cəsarətli olun. Təbii. O işlə biz məşğuluq. Əlbəttə ki, son nəticədə, nəticədə öz yerində, qələbələr də öz yerində. Elə yeri yəmişən idman növlərini bir daha xatırlasaq yerinə düşər. 10 yay idman növü bura daxildir. Futbol, basketbol, stol, stol, bir də qış idman növlərindən, o da döşəmə üzərində xəkkik. Qış oyunlarından, elə söz qış oyunlarından düşmüşkən, 2017-ci ilin martın 1-ci 10 günlüyündə Avstriyada ümumdünya xüsusi qış olimpiya oyunlarına start veriləcək. Biz də işimizi indidən çox möhkəm tutmuşuq və mart ayında 18-də döşəmə üzərində xokkey komandamız Ukraynanın 3-cü milli açıq milli oyunlarında iştirak edəcək. Həmin o turnirdə də yığma üzərində xokkeydən əlavə Ukraynanın 3-cü açıq milli oyunlarında digər növlərimiz də iştirak edəcək. Üzgüçülük və futbol, basketbol və stolüstü tenis komandamızda o yarışlarda iştirak edəcək. Rəşad müəllimlə istərdim ki, digər idman növlərində də siz dəstək olursunuz xüsusi Olimpiya komitəsinə və bu da sizin peşəkarlığınızdan irəli gəlir. Bir qədər əvvəl qeyd etdik, beynəlxalq təcrübədə Tottenham kimi komandanın bu cür praktikadan yararlanması və ölkəmizdə də hazırda sizsiz bu işlə məşğul olan. Gələcəkdə hansı yeniliklər bizi gözləyir, ümumiyyətlə əməkdaşlıq və digər məsələlərlə bağlı? Təbii ki, biz çalışacağıq ki, xüsusi Olimpiya komitəsinə ümumiyyətlə nə şərait lazımdırsa biz tərəfindən biz onu yarada bilək. Həm baza tərəfindən, həm peşəkar tərəfindən, yəni bizim kifayət qədər mütəxəssislərimiz də var futbol baxımından. Digər idman növlərindən də bizdə, məsələn, hal-hazır Milli Olimpiya xüsusi Olimpiya Komitəsinə bu cür şəraitin yaradılmasında davam edir və yenə deyirəm, mütəxəssisləri də cəlb eləyək və hər hansı bir tədbirin keçirilməsində və yaxud hansısa dəstək baxımından nə lazımdırsa biz çalışacağıq ki, ikinci yerdədir. Interin yardımları olmasa, həm məşqçi müəllim baxımından, kadr baxımından, həm idman meydançaları və ilaxır eyni növləridir ki, hansı ki Inter peşəkar idman klubunda var. O növlər daxildir, var. Bəli. Eyni zamanda biz də o növləri bircə inkişaf elətdirmək niyyətindəyik inşallah. Vüqar, sənin də fikrini istərdim ki, öyrənək. Bilirik, idmana böyük marağım var. Əvvəlki verilişlərimizdə də biz bunu eşitmişik. Vüqar İdman Klubunun belə bir komitə ilə işbirliyi. Əslində, buna mənim nəsə deməyim o işbirliyinə. Peşəkarlar olub o insanın, peşəkarlarla çalışır. Futbolda da, məsələn, qardaşımız dedi, mən həqiqətən, çünki İspanya elə, yəni hal-hazırda da bugünkü gündə biz deyirik ki, bütün kral klublar, ən böyük klublar, hamısı yəni, güclü klublar, klub səviyyəsində, milli səviyyədə də İspanyada və Levantə ilə oyun oynamaq və İspanyanın böyük şəhərində uğuru əldə eləmək, ikinci yerə çıxmaq. Bu, mən bütün Azərbaycanın göz aydın oldu, burada var idi. Həm də ki, fiziki büsurlu və onlardan o uğurları mən burada göz qabağında görüm bildirirəm ki, çünki bu iş çox məsuliyyətli işdir, bu iş çox, belə deyim sizə, heç bir qüsur olmayan insanla çalışmaq hələ çətindir. Qaldı ki, qüsuru olan insanla çalışmaq bu böyük səbir tələb eləyir, böyük əmək tələb eləyir və bundan mən düşünmürəm ki, hər insanın səbri çatsın bunu çalışmaq üçün. Çünki bilirik, Emilya xanım ilk dəfə bizim verilişimizdə iştirak edir. Sizdə necədir vəziyyət? Məncə, mən fikirləşirəm ki, idmanı kim sevmir ki? Yəni,
öz idmançılarımızla fəxr edirəm həqiqətən. Çünki nə qədər mən izləmişəm çempionatlar və həqiqətən də bizi bu cür gözəl təmsil etdiklərinə görə təşəkkür edirəm və əlbəttə ki, onları hazırlayan insanlara təşəkkür edirəm. Geri gəlmişkən növbəti bir ifa gəlsin elə sizin Səs Azərbaycan telelayihəsində səsləndirdiyiniz bir əcnəbi xarici mahnı var idi. Səhv etməsə o olacaq. Buyurun. Şahin müəllim, davam eləyək. Biz bilirik ki, ölkəmizdə hazırda sizinlə əməkdaşlıq edən bir neçə nazirlik, belə deyək, qurum, komitə var. Elə biz Gənclər və İdman Nazirliyi, Təhsil Nazirliyi, Respublika Milli Olimpiya Komitəsi, o cümlədən komitədə fəaliyyət göstərən idman dövlərinin federasiyaları. Amma biz bilirik ki, ölkədə məhz ilk növbədə başda cənab prezident, daha sonrasında Mehriban xanım Əliyevada məhz zehni qüsurlu idmançılara yardımı ilə hər zaman belə deyək. Bir, hamımız bir-birimizi bugünkü bayram münasibəti ilə təbrik elədik. Doğrudan da çox gözəl bir gündür. 23 il bundan öncə Ulu Öndər yenidən Respublika rəhbərliyinə qayıdandan sonra təbii ki, müstəqil dövlətimizi artıq qururdu və ayrı-ayrı sahələrə çox diqqət edən ölkəni beynəlxalq aləmdə tanıdan əsas vasitələrdən biridir. Təmsil etmək, gənc nəslin fiziki sağlamlığı, əmək qabiliyyətli vətəndaşların yetişdirilməsi, vətənin müdafiəsinə layiqli əskərlərin hazırlanması və Ulu Öndərin idman siyasəti bir gün hörmətli prezidentimiz İlham Əliyevçisi, ölkəmizin birinci xanımı Mehriban xanım Əliyevadır. Biz bir gün öz xüsusi olimpiya hərəkatının inkişaf etdirilməsində qapalı müəssisələrin idman qurğularından çox istifadə edirik. Və bilmirəm o qapalı müəssisələrdə yardımçı məktəb və internatlarda yaxın bir təsadüf eləyir o qapalı müəssisələr. Heydər Əliyev fondu tərəfindən Mehriban xanım Əliyevanın başçılıq altında çox geniş təmir etdirilib. Hər bir qapalı müəssisənin ərazisi bir universitet şəhərciyini xatırladır. Və eyni zamanda ümumi o qapalı məhsəl idman bölmələrimizi o qurğularda, o idman bazalarında inkişaf etdiririk. Eyni zamanda bəzi idman növləri üzrə hətta respublika yarışlarımızı da keçirdirik. Bu təşəkkürümüzü və minnətdarımızı bildiririk. Və bugünkü əldə etdiyimiz nəticələr əlbəttə ki, yalnız xüsusi olimpiya hərəkatının təbii ki, zəhməti deyil, əlaqədar təşkilatlar, Əmək və Əhalinin Sosial Müdafiəsi, Gənclər İdman, Təhsil Nazirliyi, Respublika Milli Olimpiya Komitəsi, yax qeyd elədiniz, idman növləri üzrə müvafiq federasiyalarından bircə işbirliyimiz bu son nəticələri əldə etməkdə. Nəticələrdən danışmışlar, bir qədər əvvəl, yəni hansı nəticəyə, hansı qənaətə gəlmək olar ki, biz nəyi qazandıq? Bilirsiniz, mən insanları bərpa etmək və cəmiyyətə, sağlam cəmiyyətimizə inteqrasiya etməkdir. Bunu da əldə etməkdən ötürü kütləviliyə çox böyük önəm verməliyik. Və yeri gəlir, o sayı getdikcə artırmalıyıq. Bakı, Abşeron, Gəncə, Sumqayıt, Şəki. Daha çox kütləvilik əldə etməkdən ötürü idman oyunlarında diqqəti artırmalıyıq. O cümlə, əqli imkanları məhdud olanlar da kateqoriya bölünür. Onların dərəcələri var.
dərəcələri var, onların ağır dərəcəli əqli imkanları məhdudlar var. Daha çox biz onları təhnövçülüklərə cəlb edirik. Amma o ki, qaldı ki, yüngül formada olan əqli imkanları məhdud, onları biz komanda yarışlarına düzgün gəlmişəm. Mən böyük idmanda da vaxtı ilə çox çalışmışam. Bir xüsusi olimpiya hərəkatına aid deyil, böyük idman sağlamlığı, əməyə, vətənə müdafiə qabiliyyəti. Amma sonda isə onların içindən nəticə göstərən idmançıların seçilməsi, seçilən fərqlənənlər, seleksiya işləri, yığma komandalarda onların təmin olunması, hazırlıq işləri və beynəlxalq yarışlarda işlədinə çatdıq. Və bu işi də davam etdirmək niyyətindəyik. Hər 4 ildən bir inşallah milli oyunlarımızı keçirdəcək və bir adları sadalanan Respublika Nazirlikləri, Təşkilatları və müvafiq federasiyalarla Milli Olimpiya Komitəsi ilə birgə. Rəşad müəllim, rast ki, verilişimizdə iştirak edirsiniz. İstərdim ki, elə futbol barəsində də söhbətimizi, mövzumuzu davam etdirək. Bildiyimiz qədər ilə növbəti mövsümdə artıq Azərbaycan Premier Ligasında 8 komandla iştirakı olacaq və Interdə hazırda vəziyyətində yerdədir. Bilirik ki, Interdə dəyişikliklər olsa belə, hər zaman o özəyi, peşəkarlığı qoruyub. Əsas məqsədlərdən biridir o maliyyə sabitliyimizi qoruyub və növbəti mövsüm üçün də yenə də iddialı bir klublardan biri olaq. Bildiyiniz kimi, yəni bizim bu il Avrokuboklarda iştirak üçün cəzamız var idi və biz Avrokuboklara yer qazanıb bu cəzanı artıq yerinə yetirmişik və 7-ci ildə Interi yenidən Avropa meydançılara qaytarıb və çalışacaq ki, təbii ki, daha uğurlu çıxış edib, siz bayaq qeyd elədiyiniz kimi, daha güclü rəqibləri Azərbaycana gətirək və çalışacaq ki, ondan sonra da qrup mərhələsinə vəsiqə qazanıb və Interi Avropada tanıdıraq. Adlamağı bacardı. Yəni, bunu bacaran kollektivik, elə Atletik Bilbao ilə də paytaxtda bir xal qazanmışdıq. Bəli, yəni, heç etmişdik. Və udmağa da. İnter komandasında. Sizin rəhbər olduğunuz kollektivdə, ümumiyyətlə, bütün sahələrdə sanki mütəxəssislər bilir öz işinin, belə deyək, peşəkarıdır. Və biz çalışdıq ki, bütün bunu, bu səviyyəni saxlayaq və bu peşəkarları ruhdan salmayaq və təbii ki, bütün bu nailiyyətlər bu birgə yeni mövsümdə də bu dəst xətti saxlayaq və çalışacaq yenə də dediyim kimi iddialı olaq və ölkə çempionu uğrun. Bu, belə deyək, ümumiyyətlə, Respublikada olan, dediyim kimi, paytaxtda olan futbola münasibətdir. Bizdə təsviflər olsun onlar və təbii ki, Qarabağ bizim fəxrimizdir. Yəni, mən başqa klubun prezidenti olsa da, belə deyəm ki, Qarabağı mən çempionluqla təbrik edirəm buradan. Mən bilirəm ki, yenə də bu Azərbaycan futbolunun fəxridir. Və təbii ki, biz başqa klub olsa da Qarabağa həmişə Avroliqada dəstək zəif bir maraq göstərilir. Bu barədə düşünürük, fikirləşirik. Bu AFFA ilə belə birgə bir layihəyə də bildiyim qədər hazırlanır klublar arasında ki, növbəti ildə stadiona gələcək. Bəli, fikirləşirik ki. Buyurun, nəsə Vüqar. Doğru, sadəcə fikir bildirmək istədim. O, çünki mən çox maraqlanıram Azərbaycan klubları ilə, xüsusən Bakı klubları ilə də. Yəni, bu yaxınlarda da elə bizim bir çox dostlarımız Interdə oynayır. İndi ad qeyd eləmirəm, özünüz bilirsiniz. Mən belə deyim, yəni Interin o, düşünürəm ki, bunun ən başlıca səbəbi odur ki, hər hansısa bir Avropada yetəri qədər nüfuz qazanmış bir futbol klubu ilə ölkə stadionlarının birisində bir oyun keçirləsi olsa və bundan bağlı düşünürəm ki, Azərbaycanda hal-hazırda bu son neçə illərdə azarkeşlər artıq futbola böyük maraq yaradı olsa, fan klublar yaranası olsa və bu da təbii ki, mən belə deyim. Fan klublar var Vüqar, amma yetərli deyil. Təbii ki, yetərli deyil, amma bunu biraz əhatəni genişləndirmək lazımdır. Düz buyurdu ki, bəli, Bakı klublarına biraz maraq azdır. Amma yəni, həqiqətən mən Interin oyununu yəni, son vaxtlar görəm, həqiqətən ölkə çempionatında əsl da adam o birinin işini. Yəni, hər şey çox gözəl qurulub əslində. Sırf Avropa oyunu var. Mən son vaxtlar onu deyirəm ki, deyirəm, əvvəl bilinirdi ki, hə, sırf bu Azərbaycan sayağı bir oyundur. Amma həqiqətən, yox, həqiqətən. Bunun üçün İnternet hiss olunur. İnternetdə çox gözəl hiss olunur. Transferlər də çox gözəl transferlər var. Bəzi bizdən, ya yoldaşlıq oyunu olsa, artıq istər-istəməz də, yəni bir var ölkə çempionatında eyni millətin nümayəndələri, eyni klublar var. Fərqli futbolçu. İstər-istəməz Avropa. Gətirilməsi təbii ki, bu biraz çox arzulanan bir hadisə olardı, amma mümkün olmuyor. Yox, ən azından hər şey, həyatda hər şey mümkündür. 800 klub olmasına baxmayaraq, mən hesab edirəm ki, gələn çempionat çox maraqlı bir çempionat olacaq. 8 klub olmayaraq, yəni təəssüflər olsun ki, 8 klubdur. Amma artıq
klubların çoxusu eyni bir səviyyədə olan bir klublardır və oyunlar hamısı maraqlı, oyunlar gözlənilir. Yəni mən düşünürəm belə olacaq. Təbii ki, Avrokubokda iştirak eləmək hüququ var. Təbii ki, Neftçi kimi, Kəpəz kimi klubların da Avrokubokda oynamağının baxmayaraq bu il oynayacaqlar. Yəni yeni mövsüm üçün də təbii ki, istəyəcəklər yenidən də Avrokubokda üçün. Ona görə çempionat daha maraqlı olar və mən belə deyək, fürsətdən istifadə edib tamaşaçılardan da xahiş edərdim ki, artıq stadiona gəlməyin vaxtıdır. Təbii ki, futbolla, məhz peşəkar futbol arasında siz də təbii ki, əlaqədəsiz məşqçilərlə, futbolçularla. Hansı oxşar və fərqli tərəflər var? Mən də fürsətdən istifadə edib, bayaq qeyd edirəm, Inter peşəkar futbol klubuna minnətdarımızı bildirir ki, bizə də onlar şərait yaradıblar, futbol meydançalar orada. Məsələn, Unified deyilən bir Unified var bizdə. Anlayış var orada. Məsələn, orada xəstə uşaqlarla, əqli zəhətdən zəif inkişaf uşaqlarla hazırlıqlı uşaqlar, yəni ki, iştirak edirlər orada, oynayırlar. Bir yerdə. Bir yerdə. Onların vəhdətini təşkil edir. Bəli, onların bəli, vəhdətini təşkil edir. Yəni belə bir maraqlıdır. Yəni bax, belə bir şey var bizim hərəkatda. Yəni o fərq elə bir fərq, yəni ondadır fərq. Ciddi bir dəyişiklik fərq. Əsas fərq Kəmal müəllim fikrini tamamlayır. Əsas fərq böyük futbolla nədədir? Xüsusi Olimpiya hərəkatında. Bütün komanda bir və aşağı səviyyəli komandalar bir komplekt olunda. Yəni burada söhbət gedir ki, əqli imkanları məhdud olan intimacıların hüququ pozulmamaq üçün. Onlar hərəsi üst səviyyəsində olan komandalarına yarışır. O ki, qaldı Kamran müəllimin toxunduğu o vacib məsələyə birləşmiş idman, yəni futbolçu, sağlam futbolçu ilə bir komandada mübarizə aparanda o düşünür. Mən də o futbolçu ilə bir komandada oynaya bilərəm və mən də bunu başara bilərəm. Ona görə bu sistem bizdə artıq öz inkişafındadır. Bax, mən sizə bu layihə barədə demişdim. Hələ biz layihə... Çox gözəl bir, güclü bir əsər var yazılıb. Köhnə klassik bir, harici bir əsərdir. Və ona istədim ki, bizim çox nəğməkar şairimiz, əziz dostumuz Baba Vəzirovdan bir rica elədim ki, bir söz yazılsın. Can Azərbaycan adlı bir söz yazılsın. Və təbii ki, yenə... Sən ey vətən, ilk sözüm pozulmaz, ilk yandım sən. Sən ey vətən, qururla səslənən öz adım. Adım muradım. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Azərbaycanım. Sən ey vətən, ömrümün solmayan baharı sən. Sən ey vətən, rüqarın her zaman rüqarı. Bir ulu Heydər diyarı. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Siz olmasın bir anım Azərbaycanım. Bir ulu Heydər diyarı. Can, can, can Azərbaycan. Sən mənim eşqim, canım, həyatım. Sənsiz olmasın bir anım Azərbaycan. Təşəkkürlər növbəti gözəl ifaya görə. Verilişimiz davam edir, hörmətli tamaşaçılar. Bildiyimiz qədəri ilə artıq xüsusi Olimpiya
hərəkatı ölkəmizdə də artıq geniş inkişaf edir. Biz bu praktikanı dünya şahidi olmuşduq. Həmin o yarışa maraq göstərən şəxslər arasında dünyanın, Avropanın tanınmış simaları da var idi, idmançıları da var idi, aktyorları da var idi. Onlardan biz Mike Tyson'ı, Jean-Claude Van Damme, hətta Arnold Schwarzenegger-ı da göstərə bilərik ki, məhz bu tanınmış simalar da əqli, zehni, belə deyək, cəhətdən inkişaf etməyən zəif Şahim əlinə bu barədə danışaq. Bizim tanınmış simalarla fərqi yoxdur hansı sahə olur olsun. İdmançılar, siyasətçilər, incəsənət nümayəndələri, kimlərlə görüş təşkil edir? Eyni tendensiyadan Azərbaycanda da xüsusi olimpiya hərəkatı inkişaf etdirilir və burada da Respublikada tanınmış insanlar artıq bu hərəkata çox böyük maraq qazı Milli Məclisinin 20-yə yaxın millət vəkili iştirak etdi. Baxız, yəni biz bu millət vəkillərini dəvət eləyəndə heç düşünməzdik ki, onların iştirakı mümkün olacaq. Amma biz o dəvətimizi etdiyi komitə barədə komitənin rəhbər orqanı olan və ilaxır eyni zamanda o sənədə əlavə olundu, deməli, rəsmi açılış və bağlanış mərasiminin proqramı, dəvətnaməsi və müvafiq qovluqda millət vəkilləri buna reaksiya verdilər və bu tədbirlərdə iştirak etdilər. Mən düşünürəm ki, bu belə də davam edəcək. Əgər bugün 20 milli çempionlarımız var, Avropa dünya çempionlarımız var. Baxın, bütün olimpiya çempionlarımız demək olar ki, yekdilliklə açılış və bağlanış mərasimində iştirak etdilər. Yaşınız onu deməyəsiz verir ki. Amik Abdullayev, Zemfira Məftiyyatdinova, Rafika Şobanova, Lyudmila Şubina, dünya və Avropa çempionumuz Xəzər İsayev, eyni zamanda Milli Olimpiya Komitəsinin vitse-prezidenti, eyni zamanda Milli Olimpiya Komitəsinin baş katibi Ağaca Nəbiyev və millət vəkilimiz. Bunlar hamısı bizi sevindirir və ruhlandırır. Düşünürəm ki, başaçısı olmuşsunuz. Xatirinizdə də hamısı. Elə sonuncu da Belçikada olmuşdu. Gəlin biraz da uzağa gedək. Mən vaxtı ilə 10 il milli yığma komandanın üzvü olmuşam Yunan Roma Gülə. Qafı ilə əlaqədar 10 il orada əmək fəaliyyətim olub. 10 il mən böyük idmanda çalışmışam. Keçmiş Ehtiyat Əmək Qüvvələri İdman Cəmiyyətinin, indiki Təhsil Respublika İdman Mərkəzinin sədrinin mavini və sədri vəzifələrində çalışmışam. Son 20 ilimi artıq həsr eləmişəm xüsusi olimpiya hərəkatına, bəli. Və ilk olimpiya oyunlarının iştirakçısı mən komitənin prezidenti vəzifəsində 95-ci ilə deməli Ümumdünya olimpiya oyunlarının iştirakçı olmuşam. Eyni zamanda həm qış və həm Avropa xüsusi bu 14-cü ildə 2 il bundan əvvəl. Bəli, sentyabr ayında 2 il bundan əvvəl bu oyunlarda 2 il keçsə də üstündən bir daha xatırlatmaq istəyirəm ki, 20 medal qazandı. Orada həmişə yadımızda qalan, xatirimizdə qalan gözəl gəlmişən Unified sistemi üzrə. Aha. Və Unified sistemində o yığma komanda daha çox əqli imkanlar məhdud olan basketbolçuları oynatmalıdır. Özləri daha çox başardıqca az top atmalıdırlar səbətə. Yeri gəlmişən elə stol-üstü tenis yarışlarımızı yeriyik. Həmid Tağıyev biz bilirik ki, hamı maraqlanırdı onunla. Baxın, onun çıxışından Həbib Tağıyev təcrübələndirmişdə öz çıxışı ilə. Abşeron rayon 7 saylı saray internet Bax, elə budur, gurur verici. Həm əqli, həm də sağlamlıq imkanları məhdud olan bir idman. Onun fəxri kürsüdə olması, olması ki, çox böyük bir hadisədir. Orada xüsusi Avropa oyunlarında xüsusi diqqət vardı bizim o idmançıya, bilirsiniz, tamaşaçılar tərəfindən. Hal-hazırda badminton deyəcəyim bu qədər. Və düşünürəm ki, bundan sonra da daha tanınmış şəxsiyyətləri, Respublika rəhbərliyində digər fəxri insanlarımızı, fəxri vətəndaşlarımızı bu hərəkata cəlb edəcək. O cümlədən incəsənət sahəsindən mən bildirmək istəyirəm ki, Səs Azərbaycan layihəsinin böyük zəv. Və yeri gəlmişdən qeyd edim ki, o təvəzzükər insan bildirmir və bu verilişin formatından uzaq da olsa deyəcəm. Və bütün cəmiyyətimiz, insanlarımız bilsin. Mübariz Tağıyev üzgüsürü yüzərə vaxtı ilə esir çempionu. Oy, maşallah. Mən şəxsən birinci dəfə rekordçusu olub. Və ona görə də mən ilk dəfə deşidirəm. Bunu mən dostumuz olaraq incəsənət sahəsində həm də vaxtı ilə gənclik illərində, yeni yetmə illərində idmanda da belə bir uğura, belə bir nəticəyə imza atıb. Elə Mübariz müəllimlə danışmışkən Emiliyanı da istərdim ki, söhbətə qoşaq. Emiliya, biz bilirik ki, bu telelayihə, Səs Azərbaycan layihəsi həyatınızda, ümumiyyətlə, karyeranızda köklü dəyişikliyə səbəb.
demək istəyirəm bir daha ki, fəxr edirəm ki, məhz Mübariz müəllimin tələbəsi oldum. Mübariz müəllim mənim ustadım idi. Bəli. Və onunla birgə... Söz yerini tapaq. Emilə xanım məsələ. Onunla birgə birinci yerə çıxdıq və Mübariz müəllimin bir sirrini də öyrəndim. O qədər təvazükar, o gözəl insandı ki, onda bir mahnımız var. Hazırdır yoxsa hələ hazırlanır? Bəli. Hazırdır. İnşallah oxuyacağım gələn verilişlərdə. Vüqar Cəmalzadə yazıb. İş bitib. Bu insan hər gün zəng gəlir, hər gün maraqlanır. Yəni öz köməkliyinə əsirgəmir. Yəni mən onu... O da bir yarışmadan. Mübariz müəllim yaşına baxmayaraq heç bir zaman yaşını göstərməyibdir gənc arasında. Zarafat eləyib yerində. Böyünə, böyüksü yerində. Lətfələr danışmışıq. Yəni, o cürə yəni, zarafatlar özü zəng vırır da, neyinirsiniz, nə tərsiniz, baxın, gəlin, falan. O qədər, yəni, bilirsiniz necə, yəni, təvazükar, o qədər sadə olub. Yəni, həyatdadır, yəni, yəni, başqa heç bir şey yoxdur. Mən burada Mübariz müəllimin. Elə biz də salamlayırıq. Ustadımız. Bası, gəlsin. İstərdim ki, Emilə, bu Səs Azərbaycan layihəsindən eləşin, bir qədər danışaq. Ümumiyyətlə, çox həqiqətən də gözəl bir layihə oldu. Sizin kimi gənc, belə deyək, perspektivli müğənnilərin ortaya çıxması baxımından, daha da belə deyək, tanınması baxımından əla bir layihədir. Bu layihə... Azərbaycan televiziyasının rəhbərliyinə bu cür möhtəşəm bir layihəni, yəni biz... ...bir layihədir. Bəli, çox gözəl bir layihədir, çünki məhz mən özüm şəxsən bilmirdim ki, bizim Azərbaycan, bilirdim ki, yəni bu cür istedadlı insanlar var. Ancaq müğənni barəsində, yəni bu qədər istedadlı uşaqların olmasını bilmirdim. Yəni, məhz əcnəbi mahnıları da, öz mahnılarımızı da bu cür yəni, göstərdi bizim xalqımızı, Azərbaycana göstərdi. Bəli, özünü doğrultdu. Ona görə də mən heç inanırsız... İnanmazdım ki, bizdə bu layihə keçirilə bilər və Azərbaycana gələndə bu səviyyədə, gözəl bir səviyyədə. Mən, yəni ona görə Azərbaycana gələndə mən özüm qaça-qaça getdim. Amma yəni bu bir şansdır da, müsiflər bizi görmür. Yəni ona görə görmədən dinləmələr deyirdilər də, blind auditions, biraz çətin olur. Bundan sonra da davam edəcək. Köməklərini əsirgəmirlərim deyək. İstərdim ki, bayaqdan sakit dayanan Rəşidi də söhbətə qoşaq. Rəşid, hazırda bilirsən, Fransada möhtəşəm bir Avropa çempionatı davam edir. Yəqin izləyirsən. İzləyirəm, əlbəttə ki, izləyirəm. Ən belə deyək, özün müdafiəçisən yoxsa yox? Hücumçu.
Maraqlı. Çünki orada yəni İtaliya futbolu müdafiəyə meylli, yəni öz yəni istər Ronaldo olsun, istər Messi olsun, istər bir başqa futbolçular olsun. Mən onların hərəkətlərinə baxıram, çox şey götürürəm. Belə mən özüm futbolu Inter komandasında öyrənmişəm. Inter futbol klubunun sirlərini 2 ildiz orada oynadım. Bəlkə gələcəkdə Inter... İtalyan Inter komandasında oynadım. Belə bir təcrübə əlaqə olar. Mən hər şey... Çox bax, hücumçusam. İstər dünya Avropa futbolunda, istərsə də yerli Azərbaycan futbolunda. Bəli, eləyirəm, amma ideal Messi-dir. Messi. Ən adamı. Bəs yerli elə mənim də ən sevimli yeri yemişəm futbolçumdur. Bana çox adı keçdi, eləm. İstər harada, istəyir millidə olsun, istəyir mən hər onun oyununa alab, elə yaxın olub gəyib baxmaq, baxaram. İzləyərəm oyunu. Şahin müəllim, elə söz yerinə düşür, yeri gəlmişkən. Bax, ulduz idmançılar... Belə bir görüşlərimiz olmayıb, amma planımızda, gələcəkdə o qədər düşündüyümüz işlər var. Çox əla olar. O qədər düşündüyümüz işlər var, misal olimpiyaçılardan gedir söhbət. Bizim o qapalı məsələlərdən olan idmançılarımız o görüşlərdə bir tamaşaçı kimi orada olacaqlar. Və həmin o görüşlərdən öncə çalışacaq o arenada bir tədbir də təşkil edək. Tədbirdən sonra isə, yarışdan sonra isə tamaşaçıya yollanacaq. Və Interin peşəkar idmançıları, futbolçuları ilə təbii ki, bizim komandanın bir görüşü. Bunu da planlaşdırırıq xüsusi Olimpiya Komitəsinin idman nailiyyətlərinin ilin yekununda olan, o dəstəkləyən bütün sahələrdə olan dostlarımız, vətəndaşlarımız, millət vəkilləri, o cümlədən İdmançılar. Inter Peşəkar İdman Klubunun Peşəkar Futbolu çağırış digərlərinə də olacaq. Əgər qəbul edərlərsə, biz çox şad olarıq. Rəşad müəllim, elə yeri gəlmişdən, bir qədər əvvəl azarkeş problemindən danışdıq. Çünki istəyərdik ki, bizim məktəblərlə və akademiyalarla, institutlarla bir iş birliyi quraq ki, tələbələrin də bu azarkeş baxımından stadionu dəvət edək və təbii ki, onlar üçün bu maraqlı olar. Yəni, bu iş gedəcək, yəqin ki, inşallah da... Doğru, mən bayaq orada da kadrlarda siz gördünüz, tanınmış oyuncu, Avropa çempiyonu, Marco Senna orada. Onun kimi bir çox ölkələr biz olmuşuq, uğrar, dəstək verirlər tanınmış insanlar. Mən də arzu edirəm ki, bizə səsimizə səs verib, onlar da bizə dəstək hərəkətə qoşularlar, bizə yaxın əməkdaşlıq edirlər bizdən. Klublar olsun, tanımış insanlar. Bəlində, Uşaq Atlet Proqramı, Birləşmiş İdman Layihəsi, eyni zamanda xüsusi olimpiya hərəkatının coğrafiyasının genişləndirməsi istiqamətində işlər. Bu istərdim ki, bu... Gəncə, Sumqayıt, Şəki, Lənkəran, Göyçə və Səlyandadır. Bu işi biz davam etdirəcək. Yaxın gələcəkdə də Tauzda Azərbaycanın qərb şəhəri, sonra Şimal qərbdə Qax, Zakatala, Balakən 3 şəhərdən birində regional proqram yaradacaq da. Regional proqramları yaratmağa qarşımıza bir məqsəd qoymuşuq yaxın 2 ildə. Bundan əlavə, bilirsiniz ki, xüsusi olimpiya hərəkatında 8 yaşından yuxarı olan hər bir insan iştirak edə bilər. Lakin 8 yaşından 12 yaşına can yalnız Respublika yarışlarında. 12, ölkə 13, daxili yarışlarda. Bəli, 12-13 manda bir axı qeyd olundu Unified proqramına. Çox böyük önəm veririk və bu istiqamətdə öz işimizi aparırıq. Düşünürəm ki, bu həyata keçirdiyimiz layihələr xüsusi olimpiya hərəkatının ehtiyat qüvvələridir. Bir axı yenə də deyildi Interdən əməkdaşlıq. Uşaq atlet proqramında olan bizim kiçik yaşlı xüsusi olimpiyaçılar hətta yaxın gələcəkdə bəlkə bu layihəni də həyata keçirə bildik ki, Interin ən cavabdeh oyunlarında bizim xüsusi olimpiyaçıların əlindən tutaraq ən layiqli, rəsmi, vacib görüşlərinə çıxacaqlar. Mən düşünürəm ki, bu layihəni də biz həyata keçirə bilərik. İnşallah, biz də inanırıq. Bu istiqamətdə işlərinizi davam etdirin. Əmək növbətimiz istər futbol, istər digər idman sahələrdə, istər xüsusi olimpiya hərəkatı. Minnətdarıq. Sizə təşəkkür edirik. Bu cür gözəl gündə gözəl bir verişə dəvət elədiniz. Minnətdarıq. Çox sağ olun. Vüqar qardaşlara da minnətdarıq. Təşəkkürlər. Çox sağ olun. Minnətdaram mən də sizə. Bir daha təbrik edirəm bütün Azərbaycanımızı. Sonda bir daha ifa olacaq. Sağolaşmazdan. Heç bir zaman dəbdən düşməyən, hər bir zaman hər bir Azərbaycanlının sevimlisi olan. Kamran müəllim, Rəşid, sənə də uğurlar. Qarşıdakı oyunlarda təşəkkür edirik. Maraqlı veriliş oldu. Minnətdarıq. Əziz anam, asəm.
sen Azerbaycan. Sensen eşkim seferim. Azerbaycan.